İran ordusu Azərbaycanla sərhəddə itki verib. Güninfonet xəbər verir ki, bu barədə politoloq Asif Nərmanlı status yazıb. O bildirib ki, Azərbaycanla sərhəddə hərbi təlimlər keçirən İran itki verib. Artilleriya qurğusunun araz qırağına daşıyan yük maşını qəza törədib. Nəticədə 2 nəfər ölüb. Ötən ilin elə oktyabr ayında sərhədlərimizdə təlimlər keçirən İran ordusunun yanlışlıqla öz hərbi texnikalarını vurduğu 3 nəfərin öldüyü xəbərləri yayılmışdı. Ümumiyyətlə İran hərbi təlimlər zamanı belə yanlışlıqlarla məşhurdur. 2020-ci ildə hərbi gəmilərin yanlışlıqla vurulmaları nəticəsində 19 hərbiçi ölmüşdü. Bu təlimlərdə öz texnikasını yaxud hərbiçilərini vursa təəccüblü olmaz.